Haricinde bizim çok görkemli diaspora nümayetlerimiz var. Onların da bir yüzü bugün Bicen Azeri'dir ki, o tarihin hükmünde uzun müddettir. Deməli, İsveç'te Stockholm şehrinde yaşayır. Bicen Azeri çok xeyrxah bir iş görmüştür. O deməli, xeyrxah işi keçen de görmüştür. O keçen de öz hesabına müəyyən bura tibbi yardım getirmiştir. Bu ilde deməli, o yenə özü orada deməli bu müğənnidir. Danimarka'dan da bize yardım olup, onu da biz hospitala vermişik. Hospitala vermişik, kendisine vermişik. Peki bu bizim birinci yardımımız değil. Baxmayaraq milletin qeydine qalırlar. Sizden de var da bir o kadar çoxlu insanlar var, azərbaycanlılar var ki Azərbaycan xalqına köpək edir. Azərbaycanın bu çətin günündə cəmi Azərbaycan xalqı yox, şəxsən can Azəri İsviçrədən Şvetsiya. Çünki yardım gələndə elə bilirlər ki, bu hamısı xalq. Olsun, biz də xalqımızın nümayəndəsiyik. Bu şəxsi söhbətlər belə. Bundan sonra nə arzunuz istəyiniz olsa biz həmcə çatdıra bilərik. Və arzumuz da budur ki, bilmir, keçən göstərdi yardım sənədi. Allah'a şükür edir. Sivilçin Stockholm şehrinde yaşayan vatanımız Gülcan. Siz almışız. Mümkün olsa. Ünvanınızı verin.